Politico'da çıkan, jurnalında çıkan yazı her iki paytaxta təsdiqləndi. Maria Zakharova bunu biraz əvvəl təsdiqləyib və eləcə də Washington da bunu təsdiqləyib. İndi bizə Washington'dan jurnalist Alex Raufoğlu qoşulmalıdır. Zəhmət olmasa siz mənə başa salardınız. Yəni bu sızmanın əhəmiyyəti, yəni 19 sentyabrdan 2 gün əvvəl bir əməli başda sən demə kontakt var imiş. Qər Avropa, Amerika və Rusiyanın İstanbulda. Bəli, bəli, Sevinç xanım, bu görüşün qeyri-adiliyi indiki olduğumuz nöqtədə onun adi hal olaraq təqdim olunması ictimaiyyətdə. Yəni, bəli, əlbəttə, belə görüş normaldır, olmalıydı kimi yəni, təqdim edirlər rəsmilər. Mən az əvvəl Dövlət Departamentində bir neçə dəfə yəni, bu mövzuda sual verməyə çalışdım. Yəni, və sözçünün cavabı bu idi ki, bu sürpriz deyil. Yəni, biz əlbəttə ki, yəni, təmasdaydıq. Amma fakt ondadır ki, ABŞ-Rusiya təmasları ictimaiyyətə yəni, məlum olan formada bu hadisə baş verənə qədər yəni, baş tutmamışdı. Yəni, biz herhalde ictimaiyyətə məlum deyildi. Mən xatırımdadır ki, biz hadisələrin 2 həftə əvvəl Dövlət Departamentində yüksək səviyyəli rəsmilərlə yəni, görüşdəydik. Orada sentyabrın əvvəllərində təxminən. Orada rəsmilər yəni, Qarabağ münaqişəsindəki son durumu jurnalistlərə izah etməyə çalışdılar. Təxminən 3 jurnalist idik və mən dəfələrlə Rusiya faktoruna qayıtdım ki, bəs yəni, siz Rusiyanın, özdə həmən günlərdə Rusiyanın Qarabağızı xüsusi nümayəndəsi Bakıdaydı. Və mən sual verim ki, siz onların nə etdiyindən xəbərdarsınız mı? Və cavablar bir qədər belə idi ki, biz Rusiya ilə yəni, əməkdaşlıq etmirik hal-hazırda bu məsələdə. Amma həqiqətən də vəziyyət o dərəcədə yəni, deyək ki, kritik nöqtəyə yetişib ki, ayın 17-sində İstanbulda 3 tərəfli bir görüş keçirilib və əlbəttə bugünə qədər bu görüş haqqında yəni, ictimaiyyətə məlumat verilməmişdi. Və dövlət katibinin sözçüsü Mavini həm də dəfələrlə vurğuladı ki, bu humanitar kontekst idi bu görüş. Mən əlbəttə sual verdim ki, siz narahatsınız mı ki, yəni ümumiyyətlə şoka düşmüşsünüz ki, yəni, bu görüşdən 2 gün sonra domino daşları əməyə başladı. Yəni çünki məhz humanitar kontekstdə, yəni siz bu görüşü yəni təqdim edirsinizsə, onun da cavabı təxminən buna ibarət oldu ki, biz yəni o dönəmə qədər olan vəziyyəti, yəni humanitar vəziyyəti yəni həmkarlarımızla müzakirə edirdik. Mən Minsk qrupu ifadəsini işlətdim ki, yəni görüm hal-hazırda vasitəçilik səyləri, ümumiyyətlə Rusiya, ABŞ və Avropanın bir masada oturması, görülməsi fonunda necə, yəni hansı adla çağırılır. Əlbəttə sözçü bu ifadəni işlətmədi, amma vurğuladı ki, biz yəni bu təmasda təmasımızı davam etdirmişik. Mənə hər halda belə bir təəssürat yarandı məndə ki, bu Qərbin son cəhdləri olub. Yəni Qərbinlə də kifayət qədər məlumat var idi ki, hadisələr yəni gərginliyə doğru gedir. Bu efirdə bizi dinləməyə gələnlər əslində hakimiyyətin yalan təbliğatlarına uymamaq üçün bizi dinləməyə gəlirlər və mən özüm o hadisənin bir həftə qabaq sizin efirdən son müsahibəm, üzbəüz müsahibəmdə yəni belə bir ifadə işlətdim dönə-dönə ki, yəni əjdaha artıq suyu övadlarınızı hazırlayın. Yəni hər kəsə aydın olan, hər halda bizə ictimaiyyətə aydın idisə ki, bu hadisə buna doğru gedir. Əlbəttə Qərb kəşfiyyatına bu aydın idi. Və Qərb bunu hətta deyək ki, o dönəmdə edə bilməyəcək, izah edə bilməyəcəyi formada, yəni Rusiya ilə təmaslara enmək çərçivəsinə qədər. Hal-hazırda Qərb-Rusiya təmasları gərginliyi o qədər yəni dərindədir, dərindən yəni inkişaf edib ki, yəni ABŞ-ın düşmən kimi, yəni hər halda ABŞ ictimaiyyətdə düşmən kimi görünən, yəni Rusiya ilə bir masaya oturması üçün gərək ciddi bir səbəb olmalıydı. Hətta Ukrayna bu səbəb deyil. Yəni bilirsiniz ki, yəni ABŞ dönə-dönə deyir ki, biz Putinlə yəni Ukraynanı müzakirə etməyəcəyik və yəni Ukraynasız da hər hansı bir müzakirəyə oturmayacağıq. Amma görün hər nə qədər, yəni görün nə qədər bu deyək ki, vəziyyət ciddi imiş ki, yəni Qərb Rusiya ilə bir masada oturub və bu məsələni müzakirə edib. Və biz bilmirik, yəni konkret hansı ki, sonuca varıblar. Onu bilirik ki, humanitar yəni fəlakət ifadəsi işlədilir. Yəni ki, o dönəmdə vəziyyət fəlakət həddinə çatmaq üzrə idi. Amma bilirsiniz ki, hadisədən bir neçə gün sonra, məsələn, həmən günü səhv etmirəmsə, Azərbaycan tərəfi yəni sərhədləri açdı, yəni yolu açdı Ağdamla. Yəni bilirsiniz, biz artıq yəni bir neçə ay yəni bir deyək ki, Laçın dəhlizi ilə bağlı back and forth bir növ mübahisə içində idik. Amma məhz həmən günü 18-i oldu da, hə? Düz deyirsiniz. Bəli, bəli, bəli. Deməli 17-si görüşü olub, 18-i Ağdam yolu açılıb, humanitar yardım çatdırılıb, 19-u da əməliyyat.
Bəli, və əlbəttə sifariş yəni Moskvadan gəlib ki, yəni yol açılmalıdır və beləcə Rus yardımı xatırlayırsınızsa çatdırılmalıydı. Buna baxmayaraq yenə də bu yəni müharibəyə doğru gedən planları pozmuyor. Görünür Rusiya Aliyev Putin cütlüyü yəni ciddi şəkildə müharibəyə hazırlaşırmış. Biz yaxşı olardı ki, yəni bizi dinləyənlər çox doğru anlasınlar ki, ictimai rəyə təlqin olunan yəni Qarabağ həll modeli ilə bizim yani razı olmadığımız veya bizim farklı gördüğümüz maddeler arasındaki fark nedir? Biz yani deyende narahatlığını ifade eden yani Azerbaycan ziyalıları, o cümle ermeniler arasında bunu çok tez tez eşitirəm. Yani ictimai rey, ictimai rey sülh istiyor. Yani bezip bu münaqişeden ve bu neslin yani bu meseleni halletmesini istiyor. Geleceğin nesle saklanmasını istemirdi ictimai rey. Fikir verirsen ben sonuncu ifadede keçmiş zamanda işlettim. İstemirdi. Ama son hadiselerde yani İlham Əliyev yani sülhü ateşkese kurban verdi ve münakaşanı geleceği nesillere ötürdü. Yani son bir neçen haftanın hadisesi ile artık bu münakaşa bizim neslin yani bu münakaşa halletmek öhdəliyi ve məsuliyyeti ve imkanlar penceresi bizim neslin elinden oğurlandı. Gələcək nəslə verildi. Mən nəyi nəzərdə tuturam? 30 il ərzində Dağlıq Qarabağ münaqişəsinin əvvəlki dönəmdən əziyyət çəkmiş. Yəni əlbəttə müəyyən formada sülhə hazırlaşırdı. Ermənistanda bir yeni bir yəni deyək ki, nəsil böyüyüb. Səs verən nəsildir. 30 yaşına artıq çatıblar. Onlar münaqişə müharibə görməyiblər. Onlar başqa şey istəyirlər. Onlar yəni güzəran istəyirlər, yaxşı yaşayış istəyirlər. Onlar TikTok nəslidir. Onlar rəqs etmək istəyirlər. Onlar müharibə istəmirlər. Onlar demokratiya istəyirlər. Onlar Rusiyanı istəmirlər. Bu da Ermənistanda, yəni biz bir neçə dəfə gördük son bir neçə il ərzindəki, yəni onlar baxmayaraq ki, müharibəni uduzdular, baxmayaraq ki, böyük bir çətinliklər yəni regionda dönə-dönə təkrarlandı. Azərbaycan hətta Ermənistanın sərhədini belə keçməyə çalışır Rusiyanın sifarişi ilə. Həmən nəsil Yerevan erməniləri bunu istəmir. Onlar yenə də Paşinyana kökləndilər. Yenə də ona sadiq qaldılar. Azərbaycanda isə keçən nəsil, yəni bizim nəsil yani bu deki belaları görmüş. Çoxları, mən Bakıda dünyaya gelmişim. Çoxlarımız yani hiç Qarabağda olmamıştı. Ama bizim için Qarabağ münaqişəsi qan davası, can davasıdır. Ona göre ki biz qaçqın, köçkün yani axını gördük. Onlarla yaşadık. 30 yıl onların yani dostlarımızın, komşularımızın yani hayat tərzinin şahidi olduk her gün. Onların itkilerini şahit olduk her gün. Biz baxmayaraq ki birbaşa cevap olunmamışıq. Yani dünyaya gelmiş o dönemde bizim için bu bir qan davasına çevrildi. Ve biz bunu yani həll edip artık yeni bir nesle bırakmamak için qisasdan, ne bileyim demir yumruqdan kenar. Yani biz artık yani geleceğe doğru yani deki bir defalık sülhe varmak istiyoruz. Çünkü biz eziyet çekmişiz artık. Yani ve Rusya'nın bizim başımıza açtığı bu döne döne açtığı bu oyunu artık görmek imkanındayız. Çünkü 30 yıl ərzində Rusya'nın yerleştirdiği hakimiyet bize bunu açık gösterip hiçbir halde münaqişənin həllində çalışmayıb, başımızın altına yastıq qoyub ki, Qərb 30 il nə etdi? Bu sualı verən hər kəs Rusiyanın KGB-sində hazırlanmış düsturu Azərbaycan cəmiyyətinə aşılayırdı. Qərb nə etdi? Heç fikir vermişsiniz, bir dəfə sual verdilərmi ki, Rusiya nə etdi? Axı, Minsk qrupu Qərb deyildi təkcə, Rusiya idi, Qərb idi, bir yerdə idilər. Bunu yaratmışdı, bizim nəsli idarə etmək üçün yaralamışdı bizi. Və biz gözləyirik ki, yaxşı Ermənistanda bu münaqişənin necə deyirlər, qayğıları ilə böyüməyən nəsil böyüyər. Biz onlarla dil taparıq. Onlar bizim ərazimizi qaytararlar. Ərazi bütövümüzü tanıyarlar. Və biz nəhayət irəliyə boylanırıq. Və Ermənistan buna doğru gəldi. Əziz millət, bizi dinləyənlər. Mən bilirəm ki, siz bunu eşitmək üçün, yəni öz fikirlərinizi de ki, təsdiqləmək üçün deyil. Yəni gördüklərinizi eşitmək üçün yəni bizi dinləyirsiniz. Dəfələrlə 2 il ərzində neçə dəfə bu efirdən bizdən eşitdiniz ki, münaqişə bitməyib. Döyüş bitib. Amma münaqişə bitməyib. Ama diğer tarafta siz yalancıdan eşitirdiniz ki, 2 ildir ki müharibə qurtardı, münaqişə qurtardı, gedin, bayram edin, bizim uğurlarımıza sevinməyənlər var, nə bilim ünsürlər var, bizim ünvanımıza deyirdilər. Ama biz sizə deyirdik ki, bu münaqişənin həlli deyildi. Bu döyüşü aparıb, yaraları açmaqla münaqişəni uzatmaq, regionda sülhü uğurlamaq və uzun müddətli, yəni yenə də gələcək nəsli yəni bu münaqişəyə cəlb etmək cəhdiydi ki, İlham Əliyev buna nail oldu dəfələrlə. Və yenə buna baxmayaraq Ermənistandakı nəsil buna getmirdi. İndi gəlin biz fikirləşək Qarabağ ermənilərdir. Biz 100 min
120 bin değeri. Elbette indi ben defalarca bu hakkında danışmışım ki bunu onları İlham Aliyev onlara kaytarıp yani 2020. yılından sonra Rusya onları kaytarıp yani Dağlık Karabağ'a. Ama biz siz 30 yani il ərzində yeni nesil büyümüştü. Ve biz yani ucundan tutma herkesi terörçülerden ki yani söhbət de ki 100 bin terörçülerden gelir. Hayır, orada terörçüler yani Rusya tarafından beri baştan yerleştirilip evvelden münaqişəni törədiblər, yani Rusya ile beraber yani heç vaxt at çekmirlər, yani bizim resimlerimiz ve ama orada bir nesil de büyüyüp ki onlar da bunu istemezler. Onlar da yani uşaqlar büyür, yani yani Qarabağ'a ait özlerini hissedirlər çünkü orada dünyaya gəliblər. Yani adam bir yerde 10 il yaşayanda artık özünü yerli hissedir. O ki qala yani orada dünyaya gəlib yani yaşayan deki yani yeni nesil. Biz onlardan da özümüzü düşmən yarattık. Onları çıxartdıq ve onu mən biz deyəndə burada biraz korrekt etməliyəm. Son iki haftada İlham Əliyev sadece Rusiyanın planlarını oynadı, icra etdi. Ve bizim Azərbaycan xalqından buna göre bir yaşlı kart da aldı ki, bakın her gün xalqa yani yalan ötürür, evvela özü yalancıdır, yalanını yani sübut etdi, yani ki münaqişə bitib deyirdi dəfələrlə. Ama son iki haftada daha da ağ yalan deyir. Münaqişəni daha da qurtardım, yani onlar getdilər, qayıtmayacaqlar. Biz nə baş verir? Mən sizə açığın deyim. Ruslar, mən digər əvvəlki işimdən, yəni kanallardan istifadə edib, yəni təmas olmuşam, həm də yəni Qarabağı tərk edənlərlə biz müsahibələr etmişik. Oradan gedən hər kəs, yəni kimlər ki münaqişəyə birbaşa cəlb olunmayıblar. Yəni və döyüşlərdə iştirak etməyiblər. Yəni dinc əhalidir. Onlar açıq deyirlər ki, biz Azərbaycan əskəri görmədik. Biz o da Rusları gördük. Bakın, indi Azərbaycan tərəfi deyir ki, 200 itki vermişik və s. buna indi qayıdacaq əlbəttə. Amma gəlin biz hadisənin gedişində indiki nəslin boynuna o qara ləkəni yapışdıran İlham Əliyevi adıyla çağıraq. O heç yəni qərb mətbuatının təqdim etdiyi kimi, yəni deki etnik təmizləmənin icraçısıdır sadəcə olaraq. Yəni söhbət Rusiyanın yenidən tətbiq etdiyi etnik təmizləmə siyasətindən gedir ki, onu bizim nəslin, biz Azərbaycanlıların adına yazmağa çalışırlar. Yəni 200 itkini biz hansı halda verdik? Əgər döyüş kompüter arxasında de ki, drone istifadə etməklə baş tutubsa. Bizə niyə döyüş əməliyyatlarını göstərməzdi? 200 şəhid və 500 yaralı. Və qarşı tərəf nə qədər şəhid verib və hansı döyüşdə verib, hansı şəhərdə, nə vaxt o baş verib? Biz onu görmədik. Bir gün ərzində yəni bu itkini yəni sadəcə yəni bizə sırdırdılar. Ki güya ki Azərbaycan əsgərləri evlərə girib, ki orada kimlər tərəfindənsə öldürülüb, ki orada yəni de ki, etnik təmizləmə həyata keçirib. Hətta bu halda belə İlham Əliyev Rusiyanı ayağa vermək istəmir. Azərbaycan xalqının adına qara ləkə yazmağa çalışır ki, güya ki biz etnik təmizləməyə məşğul olmuşuq. Güya biz orada şəhid vermişik, döyüşmüşük, onları qorxutmuşuq, xox gəlmişik, gediblər. Xeyr, oradan gedənlər bugün Xankəndidə at deyil, tank çapan Ruslar tərəfindən. Necə ki, vaxtilə də Xocalıda Azərbaycanlara qarşı bunu Ruslar həyata keçirmişlər. Onlar tərəfindən yəni, oradan çıxarılır. Və onlara açıq şəkildə deyir ki, Azərbaycanlılar orada xoxandılar, yəni sizi gəlib öldürəcək. Amma əslində onlar, yəni gedən ermənilər açıq deyirlər ki, bizi Rusiya qorumadı. Ermənilər açıq deyirlər ki, Rusiya bizə xəyanət etdi. Buna baxmayaraq, yenə də həmən bu yalançı hakimiyyət, yəni bu məsuliyyəti bizim nəslin üzərinə qoyur və gələcək nəsil üçün Qarabağ münaqişəsini ötürür. Ki oradan gedənlər, qaçqınlar, köçkünlər, indi biz onlara köçkün deyə bilmərik, çünki onlar Azərbaycanın ərazisindən Ermənistana gediblər. Onlar indi Ermənistanda bu münaqişənin, dedin ki, bu münaqişəni yaşamaq istəməyən TikTok nəslini zəhərləyəcəklər. Əli bəy, mən belə, çox-çox özür istəyirəm sizin fikrinizi, sözü kəsmək üçün. Yəni, siz dediniz ki, siz danışmışsınız, yəni qaçan bu ermənilər, onlar nə deyirlər? Yəni, nə deyirlər onlar? Onlar çünki doğrudan da çox qəribədir. Niyə görə belə qorxu içərisində qaçırlar? Rus əskəri tərəfindən nə olub ki onlara? Əv təşkilatı onlara bir-bir çıxır və sənədləşdirmə aparılır. Bir tərəfdən yəni ermənilər cinayət yəni işləri açmaq üçün yəni, müraciət edirlər müxtəlif təşkilatlara. Mən sadəcə olaraq yəni özüm birbaşa müsahibədə iştirak etməmişəm. Sadəcə olaraq yəni bir neçə testimoni oxumuşam, yəni ifadələrini oxumuşam. Onlar çox deyirlər ki, bizi yəni bizi bizə açıq şəkildə mesaj gəldi ki, yəni siz təhlükəsi, yəni təhlükə evinizə yaxınlaşır. Yəni bir növ xox gəlib, qorxudublar. Yəni birbaşa Azərbaycan əskəri onlarla təmasda olmayıb əksəriyyəti. Yəni, müsahibə verənlərin əksəriyyəti deməyib ki, bizi, yəni Azərbaycan əskəri evimizə girdi, yəni arxamızdan güllə atdı və ya gedin ya qalan necə ki,
90-cı illərin əvvəlində biz bu hadisələri şahid olmuşuq. Belə faktların ABŞ da şahidi deyil, rəsmi qurumlar. Çünki eşidirsiniz artıq bir neçə dəfə ki, ABŞ rəsmiləri açıq deyirlər. Və beynəlxalq təşkilatlar da bunun hələ ki şahidi deyirlər. Burada Rus ordusundan daha çox qorxu var, nəinki Azərbaycan ordusundan. Bunu Rusiyanın kənd xodası İlham Əliyev deyə bilmir, deməyəcək də. Bu damğanı bizim nəslin üzərinə qoyacaq ki, 200 şəhid verdik. Hansı döyüşə verdiyi o şəhidi mən bilmirəm, açığı. Amma güya ki, biz döyüşmüşük və onları qorxutmuşuq həmən gün. Amma o günə qədər humanitar fəlakət artıq yəni yetişmişdi. O gün Rusların sadəcə olaraq bir təpinməsi ermənilərə kifayət edib ki, yəni Xoxandan qorxub qaçsınlar. Və 100 min, bəli, sərhədi 100 min artıq şəxs keçib. Yəni əbəd ailələrini sayıla bağlı müəyyən rəqəmlər var, 50 min, 40 min və s. Amma bunların heç də hamısı dediyim kimi münaqişədə aktiv iştirak etmiş şəxslər və onların ailələri deyil. Yeni nəsil var və sonradan gətirilmişlər var. Və çox maraqlı faktlar da var ki, məsələn, liderlər haqqında söhbətlər gəzir. Azərbaycan hakimiyyəti, yəni ictimaiyyətə yenə də yəni rəsmi kanallarla dezinformasiyalaşdırır. Mən bir neçə fakt isə sadalamaq istəyirəm. Məsələn, mən özüm mətbuatda gördüklərimi sorğulayıram. Mən çox dəvət edirdim ki, hər kəs sorğulasın gördüklərini. 2 gün əvvəl biz oyandıq yuxudan ki, Azərbaycanın həm müstəqil, həm dövlət mətbuatı, həm dırnaqarası de ki, proksi medyaları başlıq qoyurlar ki, üçlük hardadır? Yəni, da ki, yəni, Akadikasyan, Bakosakyan və yəni, bundan qabaqki, yəni, Dalı Qabaq ermənilərinin lideri və Paşinyan pərəstliyi ilə tanınan, Aray Qaraçınyan. Aray Qaraçınyan. Artunyan, bu üçlük hardadır? Belə bir sual qoydu mətbuat. Və növbəti gün həmən mətbuat cavab verdi ki, üçünü də yəni Azərbaycan xüsusi xidmət orqanları həbs ediblər. Biz burada gülməli nədir? Elə bilirlər ki, onlar yəni uşağı başaladılar və bu ictimai rəy yəni kontekstdən xəbərsizdir. Dağlıq Qarabağda hal-hazırda yəni biz Rusiyanın bir neçə artıq 2020-ci il müharibəsindən sonra həyata keçirdiyi bir açıq layihənin dəfələrlə bu efirdən yəni ifşasına nail olmuşuq. Layihə o idi ki, orada Paşinyanpərəst qüvvələr sıxışdırılmalıdır, çıxarılmalıdır və onları yəni anti-Paşinyan qüvvələrlə əvəz edirlər və sonra onları göndərirlər Ermənistana. Necə ki, Rusiya Heydər Əliyev faktorundan istifadə etdi, Dalı Qaba münaqişəsinin üzərindən Əliyevlər ailəsini hakimiyyətə gətirdi. Eyni ailə bu de ki, Qarabağ kartından istifadə edib Ermənistanda Paşinyanı devirmək strategiyası Rusiya 2 ildə həyata keçirir. İndi gəlin biz açıq özümüzə sual verək. Yaxşı, indi burada siz tutaq ki, Rusiyanın oliqarxını tutaq ki, həbs etdiniz. Və indi onunla bağlı yəni yəqin ki, çoxları yəni gümanlar irəli sürə bilər, nə vaxt azadlığa buraxılacaq və hansı şərtlər altında niyə həbs olunub. Onu nə Paşinyan istəyirdi, nə də Rusiya istəyirdi. Onu sadəcə olaraq Bakıya gətirməkdən başqa çarələri yox idi. Amma biz ictimaiyyətə sırayırlar, bu üçlük hardadır? Bu üçlük bir-birinin düşmənidir. Xüsusilə də yəni Artunyan Paşinyana, yəni Paşinyanın tərəfdarı olduğu üçün, Rusiyanın layihəni icra etməkdən imtina etdiyi üçün hakimiyyətdən devrildi. Və artıq yeni bir dırnaqarası prezident də əvəzləndi. İndi niyə dördlük yox, üçlük adını işlətdilər? Çünki dördüncünü Yerevana göndərdilər, buraxdılar. Amma üçünü həbs etdilər. Yəni de ki, Sakyanla deməli Şahramanyanı azad artıq etdilər. Ermənistana buraxdılar. Bəli, Artıq onu artıq bu gün Ermənistandadır. artıq Ermənistandadır. Bugün Ermənistan mətbuatı artıq o haqda məlumat yayıb, təsdiqlənib ki, o Ermənistana keçib artıq. Necə ola bilər ki, siz Amma keçməsini yazmırlar. Tutulmasını yazırlar, amma keçməsini, buraxılmasını yazmırlar. Antipaşinyan qurumla de ki, antipaşinyan olanları tutursunuz. Amma de ki, özür istəyirəm, antipaşinyan olanları siz Ermənistana buraxırsınız. Azad şəkildə. Amma anti-Rusiya olanları, Rusiyanın planını icra etməkdən imtina edənləri həbs edirsiniz, Bakıya gətirirsiniz. Yəni bu layihənin son ana qədər icrasında bu rejim marağıdır, əl çəkməyəcək, bizdən istifadə edəcək, ictimaiyyətimizi aldadacaq, bizi ləkələyəcək, dünya ictimaiyyətində yəni olmayan ya da bizlər erməni düzəldəcək. Mən erməni deyəndə yəni son 30 ildə işğalçı və ləkələnmiş ermənidən bəhs edirəm. Əlbəttə ki, həqiqətə baxsaq, o hadisələrdə ruslar törətmişdilər, ad çəkə bilmədik. İndi bizdən yəni o xofu yaradacaqlar. Gələcək nəslimiz, Ermənistanın gələcək nəsli qarşısında cavab verməli olacaq, dırnaqarası müharibə cinayətlərinə görə hansı ki törətməyiblər.
Ve İlham Əliyev ise Azerbaycan halkının bir nömrəli düşmanı olmaqda kalacak. Ve bunu biz ifşa etmeye devam edeceğiz. Fakt ondadır ki, sülhün bir addımlığında Qərb sülh təklif edirdi. Biz dəfələrlə son bir il yarımda mən sizə dönə-dönə o dönüş nöqtələrini xatırlatdım. Harada ki, yaxınlaşdılar, amma İlham Əliyev pozdu. Yaxınlaşdılar, İlham Əliyev pozdu və hər dəfəsində də Rusiyanın göstərişini gördünüz. Çünki İlham Əliyevdən qabaq Putin danışırdı. Keçən ilin payızında Putin dedi ki, ABŞ Azərbaycan ərazi bütövlüyünü tanıyır və Dağlıq Qarabağ Azərbaycanı vermək istəyir. O zaman İlham Əliyevin elçiləri müxalifət qismində sizin efirdə gəlib deyirdilər ki, yox axı Qərb yəni status istəyir. Ama o vaxtı ləkəyə bilmədi, çünki Putin ifşa etdi İlham Əliyevin özünü. Ve sonra ilin sonunda yeniden eyni hadisə baş verdi. Yenə Rusya dözmədi, gördü ki İlham Əliyev bacarmır. Yəni Rusiyanın dezinformasiyasını Azərbaycan xalqına sırya bilmir. Çünki bizlər varıq, oyadırıq, gözümüzü açırıq ki, orada Qərbin yəni bizə təqdim etmək istədiyi sülh, əslində Paşinyanın da istədiyi sülh, bu Rusya amilindən xilas olmaq, Qarabağ amilindən xilas olmaq, ərazi bütövlüyümüzü tanıyıb, Qərb institutlarına yani köklənmək. Hatta mən sizin efirdən NATO ifadəsi işlətmişdim. Bana göre mənə karşı troll hücumu da hayat geçirmişler ki, sən nağıl danışırsan, Ermənistan heç vaxt NATO'ya doğru getmeyecek, KTM'dirən çıkmayacak. Heç iki hafta keçmedi ki, onun da konturlarını görmeye başladınız. Yani dəfələrlə bu rejim, yani İlham Əliyev hakimiyyeti 2-22-22 sadişinə sadiq qalaraq Rusiyanın Qarabağ planını icra edir və bizim xalqımızı ləkəliyir, əlimizdən sülhü oğurluyur, bu imkanlar pəncərəsini bağlayıb, əvəzində ateşkəs verir. Və sonra da bizə deyir ki, sevinin, çıtma çalın ki, yəni biz Qarabağ'ı qaytarmışıq, siz bizim qələbəmizi gözü götürməyən şəxslərsiniz. Sizin qələbənizi mən necə gözüm necə görmür ki, mən baxanda bugün səhər Rusiyanın Twitter səhifəsində Xarici İşlər Nazirliyinin bizi dinləyənlər özləri girib baxsınlar. Dağlı Qarabağ'da kimin at çapdığını görürük. Tank çapırlar Dağlı Qarabağ'da, Xankəndidə. Orada yəni siz Azərbaycan əsgərinin tank at çapdığını görürsünüz mü? Xeyr. Onlar kimi qoruyurlar orada? Mən dünən bu saat dövlət departamentinə vermişəm. Kimi qoruyurlar? ABŞ artıq onları görmək istəmir. Amma İlham Əliyev 2025-ci ilə qədər onları görmək istəyir. Həmən Twitterdə, yəni Rusiya Xarici İşlər Nazirliyinin Twitter səhifəsində yazılır ki, biz, yəni sülh məlumi qüvvələri Dağlıq Qarabağ ərazisini, Territory of Nagorno-Karabakh qoruyuruq. Rusiya yazır. Bunu İlham Əliyev Azərbaycan xalqının gözündən bunu itirmək üçün diqqətimizi yayındırmaq üçün deyir ki, ora baxmayın, Fransaya baxın. Mən qarşıdakı görüşə getmirəm, Fransa bizə xəyanət elədi. Avala, Rusiya oturub orada, sənin torpağında at çapır, tank çapır və yazı ki, bu Dağlıq Qarabağ ərazisidir. Və yazı ki, bugün ateşkəs pozulmayıb, ələ salır sizi, ələ salır bizim millətimizi. Bizim adımıza, yəni müharibə cinayətləri, yəni kriminal, gələcək nəslinin adına bu cinayətləri yazır. Bunu beynəlxalq məhkəmələrə keçirməyə çalışır. Testimonilər artıq siz yəni görürsünüz ki, ermənilər özləri bu hadisələrin qurbanları hara kimi dözəcəklər? Onlar Paşinyan deməyə nail olacaqlarsa əgər hansı ki İlham Əliyev əl çəkmədən bu işin iştirakçısı olmaq istəyir. Ondan sonra biz yəni hansı döyüşdə, hansı diplomatik səhnədə, hansı siyasi səhnədə qələbəyə ümid edirik? Biz sadəcə olaraq yenə də asılı qalacağıq bu rejimdən daha 30 il. Yenə də növbəti nəsil böyüyəcək Ermənistanda. Onların qisas əməliyyatını bizi görəcəyik, onların dəmir yumruğunu görəcəyik. Etmədiyimiz cinayətlərə görə, hansı ki sülh bizə verildiyi halda sən onu pozursan və 19 sentyabr, ondan 2 gün qabaq qəlb, hətta Rusiya ilə bir masaya oturmağa hazır olduğu anda belə, sən heç kəsə soruşmadan, özün bilərsən, yəni səhədi keçirsən və yəni o hadisələri törədirsən. Və sonra yenə də dözmürsən, bizə deyirsən ki, xan kəndini aldım, bayraq ucaltdım. Orada yani artık nezaret edirəm. Biz oyanırıq bugün səhər görürük ki sənin öz ağaların bizə deyirlər ki orada kimdir sahibkar? Orada kimi qoruyur? Orada nə baş verir əslində? Sən yenə də bunu Azərbaycan xalqından gizlətmək üçün bizə Fransanı göstərsən. Fransa nə edir Fransa? Ermənistanda Paşinyanın devrilməməsi üçün, yəni Paşinyanın indiki şəraitdə gələn fəlakət 100 min Erməniyə yəni qucaq aça bilməsi üçün tab gətirməsi hansı ki Azərbaycanın milli marağıdır. Bunun üçün Fransa çalışır. Mən də sual verirəm bu haqda ki, ABŞ niyə humanitar yardım etməsin? Etməlidir çünki o ermənilər bizə nifrət etməli deyirlər. Bilirsiniz, 2020-ci ildə müharibədən 2 ay sonra Azərbaycanda hakimiyyətin düşmək kimi sığırdığı Əkrəm Əlisinin kitabının təqdimatını da biz keçirdik Vaşinqtonda. Mən də orada iştirakçıydım, yəni o zaman dekabrda biz qalib gələn xalq kimi
Ermenilerle yani buradaki onlara izah etmeye çalıştık Azerbaycan halkının büyüklüğünü. O zaman ben orada yani bir açılış nitki ettim. Yani Ekrem Bey'in çok büyük bir çıkışı oldu orada. O ifade etti ki komşun felaket içinde olanda sen sevinir bilmezsen. Böyle bir ifade işletti. Dekabrın sonunda ben yani biz yüzlerle, binlerle mesaj aldım. Ve onların arasında Ermeniler de vardı ve dediler ki biz size göre, sizin yüzünüzden biz Azerbaycan halkına nefret edebilmedik. Biz eğer hakikaten galip halkıksa, galip olduğumuzu göstermeye çalışırız. Biz Ermeni halkından nefret kazanmalı değiliz. Özde etmediğimiz cinayete göre nefret kazanmalı değiliz. Onlar artık Yerevan'a gidipler, orada yani meskunlaşmalıdırlar. Elbette onlar humanitar yardım almalıdırlar Qərb'den. Biz özümüz bunu istemeliyik ki Qərb onlara humanitar yardım versin. Ve onlar yerleşsinler ve bizden Azerbaycan'dan Ərazi Bütövlüyünün yani Ərazi Bütövlüyümüzü tehlike yaratmadan el çeksinler. Ama İlham Əliyev bunun altını kazmak için nedir? Her gün bakın azat etmediği Xankəndiyə Enver Paşa küçəsi adı koyur. Niye? Yani hal-hazırda bu kime lazımdı? Ona lazımdı ki sen Yerevan'a gitmiş Ermənileri Türk mənim düşmənimdir adıyla hem de dünyanın başka ülkelerinde diplomatlarımızı tehlike altına koymalı. Bize karşı nifreti artırmalısan. Sen niye bunu etmelisin axı? Eğer sen hakikaten galipsense, sərkərdəsənsə, özünü niye sərkərdəki aparmırsan? Ama bilirsen ki galip değilsen, ona göre bizlere boylanırsan ki qələbəmizi təsdiqləyin. Görünen daha bələdçi lazım değil. Sen galip gelsen, bunu hamı görecek. Ama biz baxanda, o da Rus tanklarını görürük, seni görmürük. Biz orada Rusya'nın yani Dağlıq Qarabağ ərazisini qoruyuruq ifadəsini görürük Rusya Xarici İşlər Nazirliyinin Twitter səhifəsində. Və sən ağzında su da yox. Daha nələr alıb susursan. Və durub yani yenə də bütün informasiya vasitələrindən yani Azərbaycan xalqına yani sırmağa çalışırsan ki Fransaya baxın. Mən sülh danışıqlarına getmirəm. Yaxşı sülh imzalamayıb nə edəcəksən? Mən deyim. Atəşkəs. Yenə atəşkəs, yenə yumruq, yenə iki qalibik, yenə Azərbaycan övladlarını ölmə göndərmək. Budur qələbə. 2 ildir ki yalancı idinsə, indi də yalancısan. Biz həqiqəti deyirdik, sən yalan deyirdin. Ona görə yani Azərbaycanın bütün rəsmi propagandası yalan danışır. Xalqı aldadırlar. Ona görə ki bilirlər ki bu imkan pəncərəsi müvəqqətidir. Bağlanacaq. Bugün Zelenski İlham Əliyevə danışıb. Zelenski o sammitə gedir. İlham Əliyev getmir. Niyə getmir? Çünki o sammitdən, yəni bilirsiniz ki o sammitdə qədər də artıq formalaşmışdır. Paşinyan əl çəkmir. Deyir ki, nə baş verib, mən sülh sazişi imzalamağa hazıram. Paşinyan deməyib müharibədən sonraki Azərbaycan ərazi bütövlüyü ilə bağlı suallarım var. Hələ də deyib ki, Azərbaycan ərazi bütövlüyü tanıyan, baxmayaraq ki, 100 min qaçqınla üzləşib. Həmən qaçqını bizlər də görmüşük. Nələr, yəni bu acının nə olduğunu bilirik. Və əvvəl-axır Ermənilər, yəni Rusiya Ermənistandan Azərbaycana, Azərbaycanın Ermənistandan qaçqın ordusu yönetməklə bu xalqları zəhərləyəcək. Qaçqınların yaratdığı travmanı mən yaşamışam, siz yaşamışsınız Sevinç xanım. Biz böyüdük o travmanı, bilirik ki onların yanğısı bizim yanğımızdır. Bizim nəsil unutmayıb, unutmayacaq. Ona görə biz istəyirdik ki bizim qaçqınlarımız sonuncu qaçqın olsunlar və nəhayət ki oradan gedənlər, əlbəttə bizimlə yaşamaq istəməyənlər çıxıb gələcəkdilər. Kimlər ki Ruslar oraya yerləşdirmişdi. Kimlər ki orada doğulub, onlarla, yəni əlbəttə sülh sazişi imzalanandan sonra Amnistiyayla bağlı da ifadələr işlətmişdi Azərbaycan hakimiyyəti biz prosesin gedişində. Mən indi çox geriyə qayıtmaq istəyirəm, amma iyunda baş verənlər prosesi pozmağa yönəlmişdi. Yəni hələ mən bu Laçın dəhlizi və s. bağlı yəni o baş verənlərə toxunmuram. Amma o zaman həbsləri biz vaxtından qabaq həyata keçirdik. Hansı ki özü söz vermişdi ki onlarla bağlı məsələ masa arxasında. Yeganə həll olunmayan mövzu bir halda ki üstü açılıb deyim. Mən də eşitmişəm müxtəlif rəsmilərdən. Bütün maddələrlə bağlı sonuncu dəfə Vaşinqtonda 5 maddə üzrə razılıq əldə olunmuşdu. Yeganə həll olunmayan sual bu idi ki, bəs Dağlıq Qarabağda yaşayanlarla nə edəcəyik? Cavab o idi ki, Azərbaycan hakimiyyəti o zaman Xarici İşlər Naziri Vaşinqtondan qayıtdı və ondan bir gün sonra İlham Əliyev tədbir keçirmişdi, tədbirə demişdi ki, amnistiya işlədəcəm. İlham Əliyev həmin tədbirdə amnistiya ifadəsini Azərbaycan ərazi bütövlüyü və ermənilərin, yəni ermənilərə qarşı yeni təhlükələr kontekstində işlətməsinə baxmayaraq belə ABŞ Dövlət Departamenti onun ağzından tutdu və onu alqışladı. Xatırlayırsınız bəlkə də. Və ermənilər hətta ABŞ Dövlət Departamenti topa tutdular ki, siz İlham Əliyevin Ermənistan qarşı ərazi bütövlüyü çərçivəsində bu ifadəsini görmürsünüz, digər ifadəsini alqışlayırsınız. Buna baxmayaraq ABŞ Azərbaycanın o sonuncu maddə ilə bağlı danışığa, yəni amnistiya edəcəyəm, yəni kimlər ki
o dönemde bizə qarşı faciələr törədib, onlarla bağlı cinayət işlərini açıb bağlayacağıq vəsait. Yəni həll yolunu tapacağıq. Amma gəlin biz özümüzə sual verək. Dallı qabada kim cinayətkardır, kim cinayətkar deyil? Biz ucundan tutma 100 min xalqa cinayətkar, terrorçu deyəcəyiksə, xüsusilə oradan doğulanların hamısını. Və bir nəfər kimi onları Rusiya qovanda biz göz yumub, yalandan 200 nəfəri öldürdülər deyib öz adımıza yapışdıracağıqsa, biz gələcək nəslimizi ləkələyirik, münaqişənin həllini itiririk, imkanı itiririk. Heç zaman bundan sonra 30 ildən sonra ermənilər bunu bizə bağışlamayacaqlar. Etmədiyimiz cinayəti dediyin kimi adımıza yazacaqlar, təsdiqlətdirəcəklər bütün beynəlxalq məhkəmələrdə. İlham Əliyev isə son ana qədər öz müqaviləsinə sadiq qalaraq Rus ağalarını qoruyacaq. Bugünkü cinayəti belə Ruslar kitələrdir bizim ərazimizdə. Tankları ilə Xankəndi küçələrində dolaşırlar. Yazırlar ki, Dağlıq Qarabağ ərazisini qoruyuruq. Bugün, uzağa getməyin əzizlərim, bugün törədən cinayəti İlham Əliyev çağıra bilmir. Diqqətimizi yayındırmağa çalışır. Yalançı məlumatlar yayır yəni mətbuatında. Və bunu edə bilməyən cəsarətsiz, qətiyyətsiz, Azərbaycan xalqının düşməni olan ailə rejim, mən bilmirəm, bizə daha hansı cinayətlər bizə qarşı törətməlidir ki, biz ayılaq və həqiqəti görək. Və biz sülhün bir addımlığında sülhdə imtina edilmənin soğusunu verməyəcəksə bugün, o zaman bıraxaq gələcək nəsillərimiz etmədiyimiz cinayətə görə cavab versinlər. Daha 30 il başqa bir qisas əməliyyatının şahidi olaq, başqa bir dəmir yumruğu şahidi olaq, başqa bir nifrət böyüsün regionda, heç zaman azad olmayaq, aslı olaq yəni, bu ailədən. Onlar da yəni, əlbəttə ki, sona qədər, Paşinyanı devirməyənə qədər əl çəkən deyirlər və bizlər də xalq olaraq başımızın altına bomba, mən yastıq demirəm, qoymada davam edəcək. Biziz bu auditoriyanın yəni, auditoriyanın içində bizə bizim yəni narahatlarımızı bölüşənlər var, mənə yazırlar. Yəni, çox hörmət etdiyim insanlar var, ziyalılar var. Çox necə deyirlər, siyasətlə məşğul olmayan insanlardır. Bilirəm ki, yəni özləri də qayğılanırlar. Və yazırlar, deyirlər ki, biz yəni başa düşürük, yəni qayğınızı, amma pozitiv olun. Bilirsiniz, pozitiv olmaqla yəni biz artıq 30 il bu rejimin hakimiyyəti altında həm öz gələcəyimizi, həm keçmişimizi itirmişdik və ümid edirdik ki, Ukrayna xalqının yəni qələbəsi fonunda Rusiya dağılandan sonra inşallah ki bu mümkün olacaq tezliklə biz heç olmasa ayağa duracağıq və o zaman biz yəni bizim nəsil hansı ki bu hadisələrin fonunda münaqişənin acılarını həzm etdi, yaşadı və başa düşdü itkilərini, onun sülhün əhəmiyyətini anladı. Ermənilərlə bərabər orada da eyni nəsil böyümüşdü. Bir-birimizə dil tapacağıq. Amma gör nə baş verir? Sabah dağılan Rusiyanın fonunda biz nifrət, başqa bir nifrət əməliyyatının qurbanı olacağıq. Çünki onlar, oradan köçən uşaqlar, hansısa ki bizim adımıza yazırlar, biz qovdururuq 100 mini. Onlar İlham Əliyevin köməyi ilə, resursları ilə, baxın Müsavat qəzetində nələr yazır hər gün, baxın digər realtivlər nələr göstərir. Paşinyanın ləkələmək, ələ salma, Paşinyanı devirəndən sonra hakimiyyətə gələcəklər. Mən burada sizə deyirəm, qayıdaraq bu müsahibə. Necə ki, əvvəlki müsahibələrimizi dəfələrlə qayıdıb, həqiqəti mən dediyim, biz deyənlərin həqiqət olduğunu görə bilərsiniz. Sadəcə qayıdın, mən çox müsahibə verməmişəm son bir il ərzində, 3-4. Dinləyin və orada yazılanları şərhlərə də qulaq asın, görün bizim hansı ifadəmizi rejim qəbahət hesab edirdi və həmən qəbahətlərin doğru olduğunu görəcəksiniz. İndi də, bax bu dediklərimi qəbahət tutacaqlar bizə. Amma 3 ay sonra, sonra görəcəksiniz ki, fakt onlar ki, əgər bu hakimiyyət Rusiya ilə bərabər Ermənistanda həmin o 100 minin ayağının altına daş qoymaqla, qazlamaqla, Ənvər Paşa küçələri ilə, Qarabağı da bizim əlimizdən alıb Rusiyaya verməklə, Ermənistanda demokratiyanın devrilməsinə, hansı ki o proses gedir, çünki başqa ümid yerləri qalmayandan sonra, İlham Əliyev də Fransanı sıxışdıracaq orada, qərbi ki, sən də kömək etmə və Paşinyan əlbəttə köməksiz heç, yəni hakimiyyətə gedəndən sonra bu qüvvə hakimiyyətə gələcək və onlar 30 il Rusiyanın əlində Qarabağı donduracaqlar. Bizə atəşkəs verməklə Qarabağ sizin necə ki, Qarabağ ermənilərin deyildi son 30 ildə. Bizim də olmayacaq növbəti 30 ildə. Və beləcə biz 30 ildən sonra həmən o nifrətin cavabını verməli olacaq. Məhz bu hakimiyyətin tullantıları sayəsində.
Ekber, ben teşekkür ederim hakikaten ve siz danıştıkça ben baktım doğrudan da ben bilmirdim bunu. Deməli Samvel Şahramanyan artık Ermənistan'dadır. Yani 24 saat evvel Azerbaycan yandaş medyası yazırdı ki həbs olunub Bakı'dadır, Bakı təcrübəxanasındadır. Bugün yazırlar ki izolyatordan kaçıb. Ama ben Ermənistan mətbuatına baktım. Onlar hakikaten təsdiqləyirlər ki, artık Yerevan'dadır. Yani Samvel Şahramanyan bu qondarma qurumun en axırıncı prezidentidir. Hazır bir tırnak arası. Hazır Rusiyanın ki hazır ki özür istəyirəm, hazır ki prezidentidir qondarmanın. Yani o həmin şəxsdir ki, ben özünü buraxmaq Sevişkan haqqında fərman imzalamışdı. Güya bu ben özünü ona demek buraxırdı istedim. yanvarın birinə qədər. Bəli. Sözünü kesmek istedim çünkü yanvarın birine kadar biz ona göre hazır ki ifadesi işledik ki o hal-hazırda tırnak arası yani imzaladığı qanunla yanvarın birine kadar prezidentdir. İlham Əliyev onu bırakır. Yani səyahətdən. Nəzarət etdiyi səyahətdən. Ama üçlük hansıların ki bir yerde olması mümkün belə deyil. Biri anti Paşinyandır, biri Rus Fərəstdir, Sarkıyan vesaire. Azərbaycan xalqına sığınmaq üçün güya ki onlar bütün liderleri cinayətkarlara tuturlar. Aslında bu əməliyyat MT-nin həyata keçirdiği, bilmem adı daha nədir, KGB-nin aslında həyata keçirdiği əməliyyat anti Rusiya qüvvələrini Dağlıq Qarabağda həbs edib Bakıya gətirmək. Çünki başqa yer orada yoxdur onların. Anti Rusiya qüvvələrini. Amma digər Rusiya pərəst qüvvələri isə buraxmaq Yerevana. Baxmayaq ki, hətta onların içində hazır ki dırnaq arası, yəni ki, o yanvarın birinə qədər özünü o prezident sayır. Gələcək Yerevanda, birləşəcək həmin o 100 minlə də, necə lazımdır orada dəstək də alacaqlar. Əvvəl-axır onların planları, resurslarını maşallah İlham Əliyev təqdim edir hər gün. Onların resursları Azərbaycan mətbuatıdır. Onların resursları Azərbaycanın İlham Əliyevin ordusudur. O da onların resursları. Onların resursları bize yalan satanlardır ki Fransa'da günahkar, Rusya değil günahkar. Yani Rusya'nın parmağını göstermeyin. Bakmayın ki bugün Rusya'nın tankları atacağım. O da onların resurslarıdır. Onlar Yerevan'da yani diğerlerinden yani ki o soğuk sualsız. Çünkü diğerlerde eğer Ermenistan'da olsaydı dert yarıydı. Diğer iki birbirlerine vuruşurlar. Yok. İlham Əliyev pisleri bırakır. Bizim için yaxşı olanlar kimler ki Paşinyan prestidir, Dağlıq Qarabağda Azərbaycan ərazi bütövlüyü bağlı yani layihəni dəstəkləyən Ermənistan liderinin nümayəndələri onları həbs edir. Ya onların Cəzalandırmaz. hamısının yeri elə həbsxanadır. Sadəcə olaraq mənə bir şey maraqlı gəlir. Yəni Samvel Şahramanyan öz əliylə imzalamışdı ki, Qondarma Dağlıq Qarabağ Respublikası buraxır özünü yanvar ayının birinə dək. Bu özünü buraxırsa biz onu necə qaytara bilərik Ermənistana? Bu Ben qalmalıdır, de bitirməlidir, təsdiqləməlidir ki, həqiqətən bundan sonra Dağlıq Qarabağ Respublikası adlı qondarma qurum olmayacaq. Yəni necə ola bilir onu sən buraxırsan? Burada xəbərləri görürəm ki, izolyatordan qaçıb. Bu nə Elçin Quliyevin oğlu özü möhtəşəm surətdə bunları həbs edir, gətirir. Bu necə olur bunlar bu adamı saxlaya bilmiriblər? Yəni bu bu açıq-aydın əbləhlər deyirlər ki, bu əbləhlər deyirlər ki, Sevinç xanım, biz bunlara inanaq. Yani ve bu dezinformasiya maşını da yani bütün gücünün ortaya atılıp istedik ki biz inanaq. Niye biz inanaq? Çünkü alternatifimiz var idi bizim. Biz niye göre bu indiki dırnaq arası prezidentin imzaladığı sənədlə Dağlıq Qarabağ münaqişəsini həll edirik? Bize verilen sənəd var idi. Sülh sazişi imzalanmalıydı. O imzalanandan sonra nəinki Dağlıq Qarabağ'daki terörçü qüvvənin heç bir deki sənəd imzalama hüququ yox idi. Azərbaycan Ermənistan bir-birini azıbda bir tanıyıb sülh sazişi imzalasaydılar ki bundan İlham Əliyev imtina edir. Hətta Rus terrorçuları da oradan çıxaracaqdı. Çünki əvvəlki sazişlərin hamısı qüvvəsini itirirdi. Mən bu haqda danışmışım bundan qabaqki söhbətimizdə. Amma bizə görə nəyi təqdim edir? Bəli, sevinin. Bizim qələbəmizi görün. Hansı ki yoxdur o qələbə. O qələbəni Ruslar üçün almışsan. Rus tanklarının Xankəndinin dolaşması üçün almışsan və bir yerin çatmır ki, deyəsən ki, Dağlıq Qarabağ ərazisini qoruyuruq nə deməkdir yazanda. Bunu bugün Twitter'da Rus Xarici Naziri İlham Əliyevin birbaşa müdürləri yazıblar. Sorğulamaq imkanın yoxdur. Əvəzində bizi sən hansısa terrorçunun özünü buraxması ilə bağlı ümidlərə buraxırsan ki, biz yanvara kimi oturub gözləyək ki,
O özünü bırakan terörçünün de İlham Əliyev bırakıp sərhəddən. Bu bırakan iki dəfə bırakılandan sonra ne vaxt bırakmaq qərarına imtina edib geri qayıdacaq. Ve onda da yani biz Qərbin təzyiqi elbette ki ya, saxta bu Rusya terörçülerinin törətdiyi hadiseleri bizim adımıza yazandan sonra bu 2-3 ay ərzində beynəlxalq cinayet məhkəmələri bizə qarşı yönelikdən sonra biz sülh imkanı itirəndən sonra Putin ümid etdiyi Qərbin Ukrayna dəstəyi azalandan sonra vəziyyət dəyişəcək. Niyə görə yanvarın biri? Belə dəmir yumruq sahibiydin, yumruğu çırpardın, özün qoruyurdun da, yəni hər gəlib keçəndə nəzarət edirdin. Saxlayardın sərhəddə, deyərdi ki, sabahdan sən yoxsan. Və ya bugündən yoxsan, bax sərhədi keçdin, sən yoxsan mənim üçün. Amma gizlədirsən bunu Azərbaycan xalqından. Əvəzində keçmişləri həbs etmişəm, terrorçuları soğulayacağım. Amma özün buraxırsan. Niyə buraxırsan? Çünki sənin missiyan onları qazlayıb, yəni Ermənistanda Paşinyana qarşı gücləndirməkdir. Odur sizin missiyanız. Ona görə nə qədər siz siyahlar göstərir. ictimaiyyətində. Bəli. Bu açıq aydın göstərir ki, yəni Bakının belə deyək də saxlaya bilmir. Yəni biz bunu təxmin edirdik. Mən hətta istisna etmirəm ki, orada hansı təxribat falan da ola bilər. Yəni sən azad deyəcək mi? Bakı deyəcək mi ki, məsəl üçün Rusun təxribatı oldu, özləri buraxdılar, çıxartdılar və s. Bunu da deməyəcəklər. Yəni bu çox böyük bir xəbərdir. Çünki separatizmin sonunu şərtləndirən əsas məqamlardan biri məhz özünü buraxmaq haqqında fərman idi. Belə çıxır ki, yoxdur indi o artıq. Yəni üstündən cəmisi günlər keçib, həftələr də yox. Bilirsiniz, yani eğer deyəcək yani deki iradəsi vardıysa, elə başlayadı küçük detaldan. Bugün Rusya Xarici Nazirliği Twitter'da yerleştirip, video yerleştirip, Dağlıq Qarabağı koruyuruq. Bugün ateşkəs pozulmayıb deyib, bizi ələ salanda, erməniləri də ələ salanda. Və orada yazanda ki, Dağlıq Qarabağ ərazisini koruyuruq deyəndə, həmən bu İlham Əliyev özü çıxardı. Həmən bu dəmir yumruğunu çırpardı və deyərdi ki, bu nə hərəkətdir. Əvəzində, bütün maşınları ilə, baxın bugün cəmaat yatmır, hamısı oturub oxuyur, apasına tutmuş bütün yalancı məlumat, yəni bu xəbər agentliklərinin yazdılarını ki, yəni sən demə biz, Fransa bizim düşmənimizdir, İlham Əliyev demarş edib, xoruzlanıb getmir sülh imzalamağa. Göy yəni, Türkiyəyə qədər getmir, bəli. Mən itirmək istəmirəm öz tərbiyəmi, amma banlayırlar ifadəsini işlətmişdi, yəni tənqidçilərə qarşı, banlaya da bilmir. Məsələ bundadır. Əgər bugün o cavab verə bilmədisə, deməli sabah da cavab verməyəcək, dünən də cavab verməyib, geçsin həmin o özünü bıraxan parlamenti kimi indi də bu keçmişlərlə yəni, vuruşsun və Ermənistana gedən Dağlıq Qarabağ ermənilərini də biz o qaçqınları acından, yəni ki, o adam hər şeyi itirib, köçüb gedib ya terrorçu, ya indi, əlbəttə 100 min hamısını biz terrorçu deyə bilmək. Onun övladları var. Orada dünyaya gələnlər var. Onları Paşinyana qarşı qazlamaq üçün yəni hər gün mətbuatında ələ salırlar yəni, bu əməliyyatı, bu baş verənləri və Azərbaycan ordusunun adına yazırlar, Azərbaycan övladlarının adına yazırlar. 200 nəfərimizi görək ki, yəni, hansısa döyüşdə öldü, hansı döyüşdə öldü? Mən görmədim o döyüşü. Siz gördünüz mü Seyir Xanım? Yəni, hansısa bir vuruşma olub, yəni döyüş olub orada Azərbaycan ilə Ermənistan əsgərləri bir-birinə giriblər, qarşı tərəf öldü. Biz bir günlük əməliyyat gördük. Düymələrlə bombalanma, kompüter arxasında kimsə yəni, neyse atır. Orada Rusların yəni qaçdığını gördük. Rusdakı o bölməsinə nəsə bir heç bilməm nəsə atıldı atılmadı qaçdılar və dərhal da Rus özünü qabağa verdi ki, mən itki vermişəm. Biz Azərbaycan əskərlərinin yəni, necə ölümü ilə bağlı şəffaflığa heç vaxt yəni nail olmayacaq bu vaxt məlumata. Amma biz onu bilirik ki, güya ki Azərbaycan əskərinin döyüşü Qarabağ ermənilərini qorxudub. Yəni hər halda döyüşün bir hissəsi olubsa, deməli yəni səbəb yaradıb. Oradan getməsi və belə bir ciddi məlumatdır. Əgər onlara doğrudan da belə bir məlumatlar gəlibsə WhatsApp-dan yaxud başqa necəsə ki, çıxan və s. Yəni çox şübhəlidir. Biz xatırlayırıq ki, 2020-ci ildə də Xankəndində atırdılar. Dronlar olurdu və s. Yəni orada bu dəfəki qaçış fərqli qaçış idi və doğrudan şübhəli gəlir. Yəni aydındır deyiblər ki, Rus səni qorumayacaq, Azərbaycanlı gəlib səni tutacaq. Yəni görünür bunu deyiblər ki, bunlar qaçırlar. Bunu da kim deyə bilərdi ancaq Rus. Bəli. Təşkil olunmuş əməliyyatdır və 100 min içində özünü günahkar görən də ola bilər, olmaya da bilər. 100 min bilirsiniz
bu İlham Əliyevin kütləsi deyil, yapçıları deyil ki, hamı bir nəfər kimi. 100 min adamın içinde kimse diyebilir ki, ben bu münaqişənin bir səsidir, ben burada doğulmuşam, bura aidim, getmirəm. Yani gelsin, yani yok. Hamı bir nəfər kimi, yani Xoxan gelir kaçın. Arada Azərbaycanlının güllə attığını sübut edən heç nə yoxdur. Sadece o İlham Əliyev deyir ki, 100, mən 200 nəfərə etki vermişəm, kim kimi öldürür bilmirik. Bildiğimiz odur ki, bunu, bu cinayeti Ruslar törədib. Bizim başımıza bunu getiriblər, bilirik, görmüşük. İndi de Ruslar onlara deyiblər ki, gedin, ifadələndir, bəziləri deyirlər ki, bizə hətta yəni, bu xaos yarandı, yəni, hamı bir-birinə məlumat ötməyə başladı ki, yəni, gəlirlər, gedin. Bəzi epizodik yəni, ifadələr var, deyirlər ki, hansısa evə Azərbaycan əsgəri girib və s. Bəziləri sosial şəbəkələrdə videolar yayılıb, hansı ki, mən şübhə ilə yanaşıram, 2-3 əsgərimiz, yəni, danışıqlarına görürsən ki, onlar Azərbaycanlı kimi təmiz danışmırlar, yəni Ermənistan Azərbaycanlıları vesaire kimi belə yəni de ki bu xüsusi ləhcə ilə yəni gülürlər, nə bilim hansısa alt paltarı çevirirlər. Belə videoların epizodik şahidi olmuşuq, görmüşük. Fatih Gülov bu cinayətin Azərbaycan xalqının adının yazılmasında İlham Əliyev maraqlıdır. Niyə? Çünki Rusiyanın bunu etdiyini deyə bilmir və demir, deməyəcək də. Və Rusiyanın bugün göstərdiyi videonu çağır, necələr, soğulamır, soğulamayacaq da. Əvəzində, əziz xalqım, yəni necə ki 30 il bizi aldadırdılar ki, axı Qərb neyniyib? Həmən sualları təkrarlayacaq ki, baxın Fransa Ermənistana yardım edir. Bugün Dövlət Departamentində bu sual qalxdı, yəni Fransa Ermənistana hərbi yardımı. Yəni ABŞ özünü bu əməkdaşlığa calamaq belə istəmir. Yəni hətta sual verdi ki, siz təmasda olmuşsunuz Fransa ilə. Yəni Qərbin mövqeyi aydındır və Qərbin Qərb şərqəsində ABŞ-dır əsas söz sahibi. Və ABŞ da açıq şəkildə bu işə liderlik edib. Vaşinqtonda görüşlər olub. Yəni dəfələrlə, hətta sentyabrın əvvəllərində bizim də Üstündən xaç görüşən niyyətində. çəkildi de üstündən. Bəli. Bəli. Və nəinki xətt çəkildi, hətta sonuncu ümid, yəni Savahaydı ki, gələcəklər və heç olmasa indi olan olub, keçən keçib sülh sazişi imzalanacaq. İlham Əliyevin kimi həbs edib, kimi buraxmasından görünür. Kimin videolarını önə buraxıb qarşısına çıxmayıb, əvəzində kimə qarşı yumruq göstərməsindən görünür ki, o kimdir, nəçidir və hansı yuvanın quşudur. Və bizim xalqımızın adına, mənim övladlarımın, gələcək nəsillərin adına yəni, növbəti cinayət, törədilməyən cinayəti yazacaqlar ki, nifrət böyüsün, oradan köçən 100 min adına, yəni onların hamısını da özü gətirmişdi. Yəni bizə qarşı nifrəti genişləndirsin. Azərbaycanın resurslarından istifadə etməklə hər gün qazlasın onları ki, Paşinyanı devirsinlər. Paşinyan olan bütün dəsteyin qarşısını almaq üçün hər gün yəni bütün resurslardan, qərbdəki resurslardan istifadə etməklə aşağılasınlar ki, yəni duruş gətirə bilməsin qaçqın axını qarşısında. Əvəzində, bax bu Qarabağdan buraxdığı dırnaqarası prezidentin, hansı ki özünü buraxana bir də o buraxıb, o buraxılanları hakimiyyətə gətirmək və Rusiyanın da gizlətmədiyi kimi. Bəli. Rusiya bunu gizlətmir, Sevinç xanım. Rusiya Bəli. Xarici Yox, Nazirliği gizlətmir. Mən göstərirəm də bu günləri Rusiya Xarici İşlər Nazirinin tweetidir bu. Ki biz oradayıq. Özə in the territory of Nagorno Karabakh. Yəni ki, Dağlıq Dağlı Qarabağ. Bəli. Qarabağ arazisini koruyoruz O ve da ateşkes bugün pozulmuyor. Bəli. Kimi ele sağırsam? Axı sen öz qulluqçun İlham Əliyev bize deyir ki, müharibə qurtardı. Ama sen orada yazırsan ki, ateşkes bugün pozulmuyor. Mən Politico'da bir məqaləyə rast gəldim. Yəni sabah artıq oktyabr ayının 5-i Avropa Parlamentində Azərbaycana qarşı qətnamə müzakirə olunur və bu sanksiyalar, yəni Azərbaycanın Avropa Birliyi ilə münasibətlərini təzədən nəzərdən keçirmək, Azərbaycan Avropaya qaz satışını nəzərdən keçirmək, yəni başqa sözlə bloklamaq. Və deməli, Politico yazır ki, bu qətnamənin əgər qəbul olunsa belə ola bilsin ki, o sanksiyalar qüvvəyə minməyəcək və nəyə görə? Baxın, səbəb. Çünki Azərbaycanın lobbisi olan ölkələr Macaristan, Viktor Orbanın Macaristanı, Slovakiyası, yəni bax, bir iki dənə, üç dənə Bolqaristan, bax bu ölkələrin adı. Yəni o ölkələrdəki 5-ci kolon güclüdür. Yəni bilirsiniz, bir anlığına təsəvvür edin, bugün böyük bir qütbləşmə baş verib və Azərbaycanın köməyinə ancaq Putin dostları gəlir. Yəni Putin özü yoxdur Qərbdə, aydındır Avropa Birliyində və s. Amma yəni doğrudan mı bizim taleyimizi
Yəni bizim qazımızın kəsilməsi, kəsilməməsi və s. bunları həll edən yenə də Putin dostlarıdır. Yəni ümumi mənzərəyə baxanda Azərbaycan ancaq bunların hesabına belə çıxır ki, bel bağlayacaq. Siz bu ermənilərin hal-hazırda bəxti, yəni bizim bəxtimiz onda gətirib ki, hal-hazırda. Baxmayaraq ki, biz böyük bir xəyanətə qurbanıyıq hal-hazırda. Xalq olaraq böyük bir xəyanətə qurbanıyıq. Sülhü bizim əlimizdən oğurlayıb atəşkəs verən, istənilən lider dırnaqarası xəyanətkardır. Bizim bəxtimiz buna baxmayaraq onda gətirib ki, ermənilərin bəxti gətirməyib. Mən Abuşdan başlayayım. Menendez'le bağlı baş verenler indiye düştü. Ermenilerin ümit ettiği bir yerçi senatör vardı. Mesela hanım senatör, biz Kaliforniya'nın her ştatının iki senatörü var. Kaliforniya'dan sonuncu, yani hanım senatör hansı ki rəhmətə getdi, sıra gün. Rəhmətə getmezden evvel attığı sonuncu tweet, Azərbaycan hakimiyyətine sanksiya istemek tweetiydi. Belə şəxslər hal-hazırda Ermenilerin bəxti olduğu getirip ki, yani suyu bulandıra bilmirlər. Ve orada o cümlede bizler var, bazı dostlarımız var. Yani Azerbaycan'ın yani Azerbaycan'dan yani ben bayağı deneyim kim yani bize bakıp Azerbaycanlıları nifret etmek istemeyenler var. Yani derler ki sizin yüzünüzden edebim bak. Böyle adamlar da var ki onların sayesinde bizim halkımız hala miqyasından kat kat aşağı olan bir baskıyla yüzleşir hal-hazırda. Kat kat aşağı. Yani miqyas böyle olabilirdi ve ben açık gizletmiyorum. Şahsen Washington'dan yani ben esen küreklerin hansı istikamete gittiğini görüyorum. İkinci məsələ, Qərb hələ ki əl çəkməyib. Vay o günə ki, Əliyev Putin cütlüyü qalib gəlsə. Onda biz əsl bəlalara daxil olacağıq. Ermənistan da yəni, əl çəkəcək, yəni çapalamaqdan. Və biz də məğlub olacağıq xalq olaraq Əliyev Putin cütlüyünə. Və beləcə əsl bəla onda olacaq ki, onda bizim adımızı, mən bayağı da nəyə görə, yəni bütün, yəni təlim, mən peşəkar jurnalist kimi yəni bütün vəziyyətlərdə tərbiyəmi pozmamaq üçün təlimlər almışam. Onu belə keçib, o həddi belə keçib. Nəyə görə bu qədər hiddətlənirik biz? Ona görə ki, böyük bir bəlaya bizi salır bu rejim. Və biz ləkələnəcəyik. Yəni, və bizim nəsil törədilməyən, yəni 90-cı illərdə ermənilərin törətdiyi cinayətlərlə eyni miqyasda, ondan da daha böyük miqyasda. 21-ci əsrin yəni adına yazılan, yəni 20-ci əsrin qaydaları ilə törədilən müharibədə ləkələnəcək. Bizi, yəni Rusiyanın kiçik qardaşı İlham Əliyev, Putini sudan quru çıxarmaq üçün Putin həyata keçirdiyi bütün cinayətləri calamağa çalışacaq ki, Putin nədir, nədir orada yəni tək görünməsin. Baxın, Putin yəni Ukraynada həyata keçirdiyi bütün cinayətləri elə eyni adı ilə Qarabağda yani mən təmizləmə əməliyyatı keçirirəm vesaire. Eyni adına necə ki Donbass'ta Putin yani adlarını koyur. Bu cürde yani bu cinayetler törədib bizim adımıza yazacak ki nədir, Putin tək qalmasın tribunal karşısında ve onun xalqı yani hansı ki bizim xalqımız tərəfindən sorğulanmalıdır, tək qalmasın. Ve biz şərik oluruq 20-ci əsrin ən böyük cinayetine. Onlar törədiblər, Ruslar. Biz törətməmişik. Bir iki nəfər yani dırnaqarası liderimizi çıxmaq şərtiylə biz qərar verən deyildik. Orada bir nəfər elə yaxşı ki elə özü də deyib ki mən bilərəm. Özü bilir və inşallah bir gün də məsuliyyətini özü daşıyacaq. Bizim xalqın adına bu yazılmalı deyil. Mən də çalışacağam, hamımız çalışacağıq bütün tribunlarda. Amma bizə qarşı hələ axın başlamayıb. Hələ Qərb ümid edir. Sabaha ümidlər var idi ki bugün İlham Əliyev onun altından yəni onun üstündən yəni xətt çəkdi. Gələn aya ümidlər var idi. Mən eşitmişdim gələn ayla bağlı ümidlər var. Ümid bu idi ki, ayın ilin sonunda ATƏT sammiti çərçivəsində sülh sazişi imzalanacaqdı və beləcə yəni və yanvar ayına biz artıq müharibəsiz və münaqişəsiz qədəm qoyacaqdıq. Amma biz necə qədəm qoya bilərik ki? Sən sentyabrdan yanvara qədər hansı ki özünü buraxmağın da yəni müddəti əslində Putinin cızdığı layihədir. Sentyabrdan yanvara qədər su o qədər bulanmalıdır ki, heç bir ümid yeri qalmasın. Baxın orada yəni bizim başımızı yastıq qoyacaq ki, siz qərbi söyün. Bugün Fransanı, ABŞ-ı söyən hər bir izləyicimiz bu prosesdə istifadə olunur. İlham Əliyev özü isə useful idiot, istifadə olan idiotdur Putin tərəfindən. Bizdən istifadə edəcəklər ki, bu münaqişədə Rusiyanın kiçik qardaşı fonun, yəni xarakteri, obrazı yaradılsın.
Dağlı Qarabağ bizden alınır. Hansı ki bugün siz o videodan görə bilərsiniz. Kim nəzarət edir, kim orada at çapır. Siz orada Rusiyanın niyyətini görürsünüz. Çünki orada açıq yazır ki, Dağlı Qarabağ ərazisində, yəni teritoriya onun ərazisində açıq yazır. Və beləcə biz yaxın 3 ay ərzində o ümid pəncərələr bağlanan sonra biz ABŞ-da dəstəyi tamir edəcəyik. Mən bugün artıq o xəyal qırıqlığının elementlərini görürəm. Əlbəttə, yəni indi şükür Allah'a ki, yəni Menendez vəsait kimilər bu saat qışqırmağa sala bilmirlər, yoxdular. Amma yəni bu sənədləşmə prosesi gedir. Və oradan İlham Əliyev material verir Qərbə, Qərb mətbuatına hər gün. Sızdırırlar. Mən bilmirəm Qarabağda yəni son əməliyyatda bu qədər hadisələr ki biz yaşadıq 2020-ci ildən sonra. Hansısa 2-3 əsgərin yəni qadınların alt paltarını axtarması kimi görüntüləri kim buraxır? Niyə buraxır? Ümumiyyətlə onların telefonla onu kim çəkir? Aydın məsələdir. Rusiya Azərbaycan cütlüyü. Əliyev Putin cütlüyünün adamları bunu yəni yaradırlar. Bizim əsgərlərimizin adına ləkə yazmağa çalışırlar. Bizim başımız altına yastıq qoyurlar ki, qurban vermişsiniz. Yəni gedin söyün yəni digər tərəfi. Amma izahat vermirlər. O qurbanı necə vermişik? Və cinayətləri biz törətmədiyimiz halda necə adımıza yazacaqlar? Oradan gələn 100 min, yəni 100 min arasında da seçim edirlər. Baxın, bugünkü Dağlıq Qarabağın hazırda dırnaqarası prezidenti ona görə Ermənistan'da olmalıdır ki, onu yəni o seçkiyle dırnaqarası seçilib, onun imzası önəmlidir. Əlbəttə ki, əvvəlkilərin imzası heç kəsə yaranmır. Əlbəttə İlham Əliyev onları bizə göstərəcək, qazlayacaq bizim ictimaiyyəti ki, baxın biz orada terrorçu vəsait cəzalandırırıq. Amma əvəzində əsl terror davam edir. Həm informasiya sahəsində, həm hərbi sahədə, həm bizə qarşı, gələcək nəslimizə qarşı İlham Əliyev hal-hazırda terror törədir, onları ləkələyir, onlardan cinayətkar olması yaradır və o nəsil növbəti 30 ildən sonra bugün oradan qaçan uşaqlara cavab verməli olacaq ki, mən oradan qaçqın düşmüşəm, siz məni qovmuşsunuz, Əlif saxta cinayətlər yazın. Avropaya gəldikdə, mən bir iki Bey. söz deyim Buyurun, Avropaya buyurun. bağlı. Bakın Azərbaycanın Avropadakı səfirlərinə, mən sizə bir iki screenshot göndərmişdim o gün. Avropadakı səfirlərimizin yazdıqlarına, dillərinə, danışıq tərzlərinə. Niyə quduzlaşıblar? Niyə? Əgər sən qalibsənsə, niyə quduzlaşmalısın? Qalib başqa cür olmalıdır. Niyə o ifadələri işlədirsiniz, siz yəni sosial şəbəkələrdə təhqir edirsiniz, qovduğunuz yəni göydə, yəni qaçqınları? Niyə? Çünki icazə almışsınız Moskvadan ki, siz cinayətkar, yəni sizdən cinayətkar olması yaradılmalıdır. Siz bu məsuliyyətin altına girməlisiniz bir rejim olaraq. Gedin girin, Azərbaycan xalqını ləkələməyin. Biz bu cinayətləri törətməmişik. Bunu Rusiya törədir. Öz Əliyev Putin cütlüyünün iradəsi altında onların nəzarət altında olan yəni kimlərinsə əlləri ilə törədirlər. Onların cinayətidir. Azərbaycan xalqı da bunu görməlidir. Sorğulamalıdır. Və gələcək nəsil də bilməlidir. Bu video qalacaq gələcək nəsil üçün. Mən tərcümə edib yayacağam. Bilsinlər ki, biz bilirdik vaxtında. Necə ki bundan qabaq bilin. Necə ki 2 il ərzində biz sizə həqiqəti dedik, o sizə yalanı dedi. Bugün də biz sizə həqiqəti dedik, o sizə yalanı deyir. Əlif Əlif, mən bir sual da sizə vermək istəyirəm. Mən belə başa düşürəm ki, bir ən böyük narahatlıq həm də qarşıdan daha bir və əslində daha böyük bir hərbi əməliyyatın gəlməsidir. Ki bu artıq müharibə anlamına gəlir. Mən görürəm ki, trollar da xeyli yazırlar ki, bəs Azərbaycan Zəngəzuru azad edəcək, orada nə bilim küçələrə ad verirlər artıq. Erməni tərəfi iddia edir ki, bəs plan budur, Zəngəzuru götürmək və Turan yaratmaq və s. Bax, bununla bağlı sizin fikirləriniz, yəni bu qarşısı alınacaq bir şeydirmi? Yəni onda reaksiya nə olacaq? Yoxsa ki biz hələ bu günümüzə şükür eləyəcəyik? Rusiya bu əməliyyatı çox incə hazırlayır. Bu Zəngəzur məsələsi növbəti mərhələdir və son nəticə Yerevanda hakimiyyətin duruş gətirməsini qarşılayır. Sona kimi gələcəyik. Yerevanda Paşinyan hakimiyyəti devrilənə qədər İlham Əliyev hətta Yerevanı da almaq istəyəcək. Bu bir. İkinci, İranla hərbi təlimlərlə bağlı bugün təmaslar Almaq açılır. istəyəcək mütərzədə. Dırnaqarası. Bəli, bəli. Dırnaq Dırnaq arasında arasında, yani istəyirəm. Bəli, söhbət olan bəli. gelir ki, bu əməliyyatlara əslində hal-hazırda baş verənlər bizi yani bu Qarabağ yanğımızdan istifadə edib bizim Qarabağ müharibəmizi ləkələmək. Baxın, mən nəyə görə Ənvər Paşa ifadəsini işlətdim? Niyə görə biz Türkiyə-Ermənistan kontekstinə gətiririk Qarabağ müharibəmizi? Çünki oradan köçən qaçqınlarla erməni diasporunu birləşdirmək lazımdır. Onlar Yerevan'da yani söz sahibi değil. Onlar Ermenilere dan. ABŞ'taki Ermeni diasporu özünü Yerevan'a izah edebilmiş bir neçe müddetti. Diyebilmiyor ki bu yani ki bizim davamızdır vesaire. Çünkü Yerevan diyor ki ben istemiyorum da Karabağ'ı.
Mən azad olmaq istəyirəm, mən gələcəyə boylanmaq istəyirəm, Paşinyan deyir ki, mən demokrat olmaq istəyirəm. ABŞ-a mənəsə deyirlər ki, biz türklərlə, yəni əsrlərlə bu münaqişəni üzləşmişik, bu müharibənin sonu, yəni Paşinyan sən səhv edirsən, Azərbaycan ərazisini Azərbaycana qaytarsan, İlham Əliyev əl çəkməyəcək, çünki o türk-Azərbaycan davasıdır, onlar bizi siləcək yer üzündən. Buna görə İlham Əliyevə lazımdır ki, dırnaq arası azad etdiyi yəni əraziyə Ənvər Paşa adı qoymaq ki, onları qazlamaq, onları diaspora ilə birləşdirmək ki, bunlar hamısı anti-Paşinyan qüvvələrdir ki, güclənsinlər. Qazlayır. Münaqişənin rakursunu dəyişmək, kontekstini dəyişmək. İşləməsə informasiya müharibəsi ki, çox güclü şəkildə gedir. Bəli, İranla bugün təmasa giriblər. Birgə sərhəddə təlim keçirmək. İlham Əliyev, İsraildən silah alan, müttəfiq olan, yəni İlham Əliyev bugün İranla hərbi birgə hərbi təlim haqqında yəni, təmasa girib. Və İranda bilirsiniz ki, bugün ABŞ elan edib ki, İrandan əldə etdiyi silahları Ukraynaya verəcək. Yəni bugün artıq məlumat təsdiqləndi bir neçə ABŞ rəsmisi tərəfindən ki, ABŞ, çünki biz qərb artıq silahlarla bağlı narahatlıqlar var ki, silahlar azala bilər. Ona görə ABŞ İrandan əldə etdiyi Yəməndə və digər bölgələrdə etdiyi silahları yəni, Ukraynaya verəcək. Və bu beləcə münaqişə, yəni Ukraynadakı münaqişəyə İran da cəlb olunur və İranı maraqlanır. Buna görə İlham Əliyev bu münaqişəni dediyi kimi Ermənistan tamamilə ram olunana qədər söhbət Ermənistandakı siyasi hakimiyyətdən gelir. İlham Əliyev Putin cütlüyü bizdən istifadə edəcək, bizim Zəngəzur və tarixi yəni deyək ki, tarixi yanğımıza istifadə edəcək və nail olacaq. Onlar nail olandan sonra Paşinyan gedəndən sonra mən burada deyirəm, it də gələcək, ip də gələcək. Dağlı qabaq heç vaxt bizim olmayacaq. Hansı ki, yəni Rus əskəri bugün sizə izah etdi. Mənə inanmayın. Söndürün bu videonu, açın Twitter'i. Gedin Rusiya Xarici Nazirliyinin saytına baxın. Videosu ilə görəcəksiniz. Dağlı Qarabağ bizə deyil, Rusiyaya aiddir. Onlar gəzirlər orada və onları tank çapırlar orada. Onlar deyirlər ki, biz Dağlı Qarabağ ərazisini qoruyuruq. İlham Əliyevin yalançı olduğunu bizə sübut edirlər Rusiya Xarici Nazirliyinin öz ağaları. Bu bir. İkincisi isə Ermənistan ərazisi, qanunla tanınmış Ermənistan ərazisini biz iddia edəndən sonra bizim nəsil iki qat ləkələnəcək. Cinayət törədən, başqasının ərazisinə girən, biz dönüb olacağıq Rus xalqı. Hansı ki, mənə, şəxsən mən Rusiya-Ukrayna müharibəsində işıqlandıran jurnalistəm, mənə Rusiyalı həmkarlarım, jurnalist həmkarlarım bir il yarında izah etməyə çalışırlar ki, axı biz bu deyilik. Axı biz süpərfər xalqıq. Niyə bizə nifrət edir dünya? Bax, dünya bizə də nifrət edəcək, əzizlərim. O zaman köməyimizə heç kəs gəlməyəcək. Qərb, hansı ki, İlham Əliyev sizə deyir ki, bugün nifrət edin qərbə, yəni qərbdir günahkar, qərb yəni bugün Fransa Ermənistanı qorumağa çalışır. Həmən qərb bax sizin bugün o etdiyiniz çıxışları hamısını sizin üzünüzə çırpacaq. Hansı ki o mətbuatda yazdırırsınız, çıxırsınız sağa sola, yəni sosial şəbəkələrdə qərbi hamısı sabahlar yəni, qeyd olunur. Fakt ondadır ki, bizi iki qat tələyə salır bu rejim. Həm özü bizə istifadə edir öz maraqları naminə. Onun marağı nədir? Putin də imzalayıb 2022-ci ildə, yəni 2022-2022 müqabiləsi. Öz hakimiyyətini qorumaq üçün, hakimiyyəti öz oğluna, unutmayın ki, onun arvadı ölkənin ikinci şəxsidir. Yəni hakimiyyətini qorumaq üçün ona lazımdır ki, Ermənistan heç yerə getməsin. Çünki Ermənistan, yəni baxmayaq ki, Qarabağ itirmək hesabına, Qərbə doğru gedir artıq. Ermənistan ratifikasiya edib, yəni Putin cinayətkar olaraq Ermənistana gedə bilməz artıq. Yəni Ermənistan tamamilə uzaqlaşır. Yəni Rusiyadan başqa nə etməli Ermənistan ki, Azərbaycan xalqı görsün ki, onların davası bizdə eləyi daha idik. Biz niyə biz onların davası idik? Çünki Rusiya onları bizə qarşı 30 il əvvəl bax bu gün necə ki İlham Əliyevin istifadə edir. O vaxt o istifadə etmiş Rusiya bizi öldürüb əzizlərim. Xocalını Rusiya törədib. Nə oldu İlham Əliyev orada bir Rusu belə tuta bilmədi Xocalı qatillərini? Hanı Xocalını qaytarıbsa əgər? Tutsun bir Rusu çəksin məhkəməyə. Amma yəni oradan anti-Paşinyan olan qüvvələri həbs edəcək, necə ki eləyir və bizə deyir ki, terrorçu tuturam. Amma əsl terrorçu hansı ki bəci ilə, yəni ki sənədləri ilə, dalı qabandırın arası möhürü ilə, sən onu bugün buraxdın Ermənistana ki, getsin orada aləmi qatsın hakimiyyətə və oradan qərb mətbuatına, qərb yəni beynəlxalq məhkəmələrinə sənədlər göndərsin ki, baxın sübutlu və s. möhürü ilə ki, bizə qarşı Azərbaycan cinayət törədir və bunu formalaşırsın bizə qarşı. Gələcək nəslimiz həm bu rejim tərəfindən, həm Rusiya tərəfindən, həm də Qərb tərəfindən təklənəcək. Çünki bizə o zaman kömək etmək üçün heç bir
yani sökənəcə dayağımız olmayacaq. Türkiyəyə gəldikdə, Türkiyə biraz qabaq hansı rol oynayıbsa, o rolda oynayacaq. Mən bıraxam tarixçilər bunun açmasını versinlər.